güzel, en sevdiğim sırgalarımdır. Benim o kadına yazığım gelir. Görün, ne güzel sırgadır. İsmira Hanım. Ne oldu Elmettin? Gözlerin ışıklandı. Elmettin hemen der ki, gedim ben tapım özüm sırgaları. Vallahi ben eminim ki altı bazar sen mene Elnure'den haber veresin. O dəqiqə öz dostları, tanışları. Bir də ki, mən nə anlamıram? Elə deyir deməli, ki, burada... Elnurədən mənə xəbər verən şəxs bu sırğaları. Sadəcə zəng edin. Elnurə ilə bağlı xəbəri olanlar fevral ayının 9-unda Ağdaşda evli bir qadın. Ailəsi, uşaqları, 23 il bir dəfə belə anası ilə görüşməyən, anasının ikinci evliliyini qəbul etməyən qız evdən qaçıb. Yaxşı iş görüb ki, bayaqdan deyir ki, hamı deyir yaxşı iş, yaxşı qızdır, yaxşı adamdır, yaxşı insandır. Yaxşı insan o boğçasını götürüb evdən qaçmaz ki, düzgün işdir ki bu. Hər bir halda hara gedib, kimdən gedib, tək gedib, bəs bu doğmalarına, yaxınlarına bu əziyyəti yaşatmır, fikirləşmir ki, onun ailəsi var, yaxını var, qohumu var. Mən elə hesab edirəm ki, hər bir halda belə eləmək doğru deyil. Onun yolun gözləyənlər var, onun əziyyət çəkdiyi valideyni var ki, deyirsiz, gizlin danışırmış. Hər bir halda bu nümunəvi bir hərəkət deyil. Siz neçin o kişidən danışmışsınız, o əlindən? Bir axı, bizdə bir məlumat oldu ki, problemlidir. Siz onu da başa düşün ki, deməli, heç bir iştirakı olmayıb ailədə. O qız da götürüb, nə bilirsiniz, bəlkə bir eşidib o qız ki, onun ailəsi var, bir uşağı var kənarda. Bəlkə də qız düşündü ki, mən burada heç kimə lazım deyiləm. Qızını deyəsən yer-ber eləyib, düzdür, ərdədir, bir oğlan uşağıdır. Nə vaxtsa gedib özünə yer düzəldəndən sonra gələcək evladının da alacaq. Onun məcburiyyət qarşısında bəlkə belə bir variant ola bilməz. Çünki biz onun yaşadığını bilmirik axı. Siz qadını, siz mən başa düşürəm, o rus demişkən solidarnoy muskaya. Amma hər bir halda bir yezik üçün ağlayanda, bir imam üçün ağlayanda yezik üçün də ağlayır. Esmira xan, milyon variantlar ola bilər. Mən sizinlə razıyam. Amma o qədər qadınlar var ki, kirpiyi ilə köz götürür, əziyyət çəkir. Onda belə çıxır ki, bütün qadınlar kimin nədən xoşu gəlmirsə, boğçasını yığıb, o çarığın geyib, kəliyin götürüb qaçmalıdır evdə. Necə məcburiyyət qarşısında qalır, bəlkə də. Biz bilmirik axı. Ümumiyyətlə, hər iki tərəfi dinlənmək lazımdır. O oğlanı da gördünüz ki, o heç bizimlə dünən səmimi də deyil idi. Əlbəttə ki, o burada, o dedi ki, hə, bilmirəm, hə, elə hesab, doğrudan da elə başa düşdüm ki, güya ki, kiminəsə qaçıb, gözləyirəm ondan. Amma onların arasında nəsə var ki, o dərk biraz anan da danışsın da, icazə verir. Ancaq siz danışırsınız, biz ananı dinləmirik. Elnur müəllim, heç kimsə var, heç kimsə fevral ayının soyuğunda evindən bezib, heç ara qaçmaz. Ay dostlar, xoşunuza gəlmədi ananın fikri. Dəstək verin də. İsti ocağını, isti ocağını kimsə tərk eləməz. Bəli, bəli. Deyirsiniz, nə olub, yad plan yüklər olur. Məndən danışmayacaq, mən yanıma gələydim. Mən demirəm, o yaxşı iş eləyibdir. Heç bir yaxşı iş eləyib. Nə bilirsiniz orada nə var? Bəlkə heç həyatda yoxdur. Bəlkə sizə qızınız məcbur edilibdir. Mən o gəlsə də, mənlə danışmasa da, mən onu qəbul edəyərdim. Mehriban xanım, bəs mənim sizinlə papucuydu da onu bəlkə. Elnur ilə bağlı xəbəri olanlar, diqqət. Nə olsam da, məni qəbul edəməsə də, mən ona məsləhət verərdim. Deyərdim, qızım, bu yol bu yoldur, olmaq belə iş eləməyə. Deyərdim mən ona. Bacı ilə danışmırdı. Bacısının yanına gedərdi, qonşusunun yanına. Bütün qonşular hamısı tərifləyir. Ay, Mehriban xanım, siz mən dediyimi dinləmirdiniz. Mən də onu deyirəm ki, elə bu helə qaçan idi, gedən idi. Hər halda bu fevralda qaçıbdır da. Deyirsiniz, kim qaçar? Sizin qızınız qaçar və necə də ki, qaçıbdır. Amma mən də deyirəm ki, o qız gələrdi anasının yanına, bacısının yanına, gedərdi bir yaxınının doğmasının yanına və qaçmaq heç olmasa bir nəfərə xəbər verərdi ki, ay yazıqlar, özümüzü öldürürük. Mən əminəm ki, mən getdim harasa. Elnurə ilə bağlı xəbəri olan 050-501-0147-yə dərhal zəng edəcək və mükafat öz sırğalarımı, sevdiyim sırğalarımı ona hədiyə edəcəm və anonimlik də qorunur. Elnurə özü xəbər edib sizdən.
kiminsə vasitəsilə o sırğaları da alıb yarı böləcəyi Mən onun üçün hər şey verərəm. Yetər ki Vallahi. Anasının gözü yollarda. Yaxşı deyir, hamımız gedək, gəlib axtarsınlar burada. Sonra da xoş gələn xanım nəsə deyir. Elnur müəllim, mən bu bir ayda çəkdiyimi, bir ayda çəkdiyimi. Mənim başımda bir dənə qara saç yox idi, başım ağappağı. Bir ayda mən yediyim, içdiyim, heç nəyim bilmirəm. Bir dənə balamı istəyirəm. Bəs sizin balanız bunu fikirləşmir, ay indi bax xanım. Bəs sizin balanız bunu fikirləşmir ki, onun anası var, onun bacısı var, onun balası var. Balam tapılıbdır. Belə yolda dilənçi də olsa, nə də olsa mən balamı qəbul edəcəm. Amma sizi də qınayıblar da, Mehriban xanım. 23 ildə bir dəfə gərək gedib o qapıda, bəlkə də qızın zülüm çəkirmiş. Xoşqədəm xanım, 17 il danışmışdı mənlə. Onun var, onun balaları olanda mən eləmişəm. Heç hamı yazır ki, heç nəvələrinizi tanımırsınız. Ha, hər şeyini mən eləmişəm. Ona görə onu yazan kimdir bilirsən sizə? Ay Mehriban xanım. Xoşqədəm xanım, onu sizə yazan kimdir bilirsən? Evdəkilər. O eləmirdi, eləmirdi. Amma siz indi kimi qınıyırsınız? Siz heç olmasa ona bir can atardınız. Bəlkə sizin aranızda ana qız evlat münasibətləri yaxşı olsaydı, qızınız heç olmasa sizə bir xəbər eləyərdi. Amma o fikirləşir ki, onsuz da 17 ildir. Səncə bu qız hardadır bu qadın? Valla, mən Seyran müəllim burada yoxdur. Mən onun o obrazını, onun o şah karonlu ifadəsi var. Mən 100% əminəm. Mən 100% əmin ola bilmərəm. Amma hər bir halda mən qətiyyətlə tənqid edirəm bu hərəkətləri. O qədər zülüm çəkən qadınlar var. Ona deməkdir, bu adam artıq qızı da evlənibdir. Heç olmasa bir xəbər versin, bir xəbər versin. Gedəndə hamını... xatırladım ki, telefonu alıb yeni özünü. Bəli. Onun karobkasını da aparıb. Ay, sağ olun. Demək, onu bu adam planlı şəkildə gedibdir. Nə qədər siz onu, mələk donunu göstərmək istəsəz də... Səbəb demək, onun insan... həyat yoldaşıdır, baxarsınız. Tamam, o sağ salamatdır, o çıxıb gedib, Esmira özü yer verir ondan sonra evladının dalıca gələcək. Fikirləşməyin. Əzizim, insanlar normal yol var. Həyat yoldaşı, bəlkə deyir, şartı onu həyat yoldaşı kimi qəbul eləmir. Savadı belədir, indi Xeyr, bu, savad məsələsi deyil. Savad indi bütün savadı olmayanlar evdən qaça bilməz. Bütün savadı olmayanlar qaçmalıdır. Süpürgəyə minib uçmalıdır. Heç şey olmur axı. Ondan deyil. Seçimi belə olub. Bilirsiniz, düşüncəsi bura kimi olur. İnsan o tək yalnız deyil. Yeganə xanım, bizim bəzilərimizin seçimi əgər ailələrə təsir eləyəcəksə, onlara əzab verəcəksə, onları ağladacaqsa, həyatını paramparça edəcəksə, o seçimləri Allah lənət edir. Bəli, daş düşsün elə seçimə. Normal qayda var, boşansın normal şəkildə. Nə həyat istəyir, qursun həyatını, kim ona bir söz? Yoxsa bu da təzə dəb çıxıbdır, rüqzakı doldurub yoxa çıxdılar. O bacılar vardı, əl-ələ o Artyom və Lyonka kimi qaçmışdılar Arxib evdən. Arxib baba. Arxib baba və Lyonka, üzr istəyirəm. Belə şey olmaz, olmaz. Bu nə nümunədir, bu nə örnəkdir. Bəs onun qızını fikirləşmir, qızı qaynana evindədir. Onun qaynanası nə deyəcək onun qızına? Heç olmasa qızını fikirləşərdi də. Başa düşən adam onu axıra kimi dinləyəcək, axıra kimi dərk edəcək ki, nəyə görə səbəbi nədir? Və ümumiyyətlə, əgər o xanım, mən inanmıram. Siz nə bilirsiniz, nə üçün gedib? Esmira xanım, mən inanmıram ki, xanım, bax, belə bir çox abırlı, həyalı bir qadın və bütün qonşuların da təriflədiyi Elnurə kişi ilə qarşısın. Buna inanmıram. Amma tutaq ki, deyilən doğrudursa, mən o kişiyə məhəttəl qalmışam. Ay kişi, ərini, əri, evdə əri, həyat yoldaşı, qanuni hələkət, uşaqları olan bir qadın əgər ərini atdısa, əgər balalarını atdısa, əgər bütün abır, həya, ismət, namus, hər şeyin üstündən xət çəkdisə, sənin üstündən, dünəndən xət çəkəcəkdir. Mən hər zaman bir dənə söz deyirəm və bunu bir daha təkrar edirəm. Ata-anasına hörmət etməyən, yaxınına hörmət etməyən ən təhlükəli insandır. Çünki ona can verən ananı, atanı saymayıb, mənimlə dost olacaqsa, mən ona necə inana bilərəm? Sən öz qanından olanı bu əziyyətləri verirsənsə, mən yad bir insan, sən məni necə sevə bilərsən? Bir sözüm bu. İkinci, kişi və ya qadın fərq etməz, istər kişi olsun, istər qadın olsun. Evli bir kişinin və ya qadının
xəyanəti. O xəyanəti bilə-bilə o qadını və ya kişini qəbul edən qadın və ya kişi bilsin ki, sabah o xəyanət, o hərəkət onu da gözləyəcək. Dünənki həyat yoldaşını 23 ilinin üstündən bir xət çəkib çıxırsa qadın, sən kimsən onun üçün? Sən heç kimsən.